Salam əziz şagirdlər. 30 il imtahan suallarına baxacağıq bu gün. Buraxılış imtahan suallarının izahlarını verəcəm. Hansı ki Instagram səhifəmdə sualları paylaşmışdım. Hətta bu suallar üzərində adını yazmamışdım, yəni çox yerləyə gedib çıxmışdı və yayılmışdı hətta. İndi isə onun video izahını verəcəm. Dinləmə mətnini bilirsiniz ki, 1-dən 6-ya qədər suallar əhatə edirdi. Dinləmədə söhbət qrafiti artistlər, yəni divar divara çəkilən Ə, şəkillərdən və divara çəkən rəssamlardan gedirdi söhbət. Mətnə baxaq. Deməli, mən uşağa göndərmişdiləm müəllimə bu idi. Ona görə də sizlə paylaşmaq istəyirəm. Ə, siz də diqqətlə baxın, bəlkə də orada bəzi cümlələrdə dəyişiklik ola bilər. Yəni sırf imtahandakı tipdə olmasa da, yəni söhbət bu, bununla gedir. Mətn isə belədir. In some countries writing or painting on walls is a crime. Bəzi ölkələrdə yazmaq və şəkil çəkmək divarlarda cinayətdir. Sometimes graffiti artists have problems with uh, police. Bəzən də divar divara çəkən rəssamların polislərlə problemləri olur. In some countries artists can draw and uh, paint in certain places. Bəzi digər ölkələrdə isə rəssamlar müəyyən bir yerlərdə çəkə və rəngləyə bilərlər. For example, in Taiwan uh, there are graffiti zones where artists can paint on walls. Məsəl üçün Tayvanda Ə, rəssamların divarlarda şəkil çəkməyi üçün qrafiti zonaları var. Yəni həmişə müəyyən yerlər var şəkil çəkmək, ye çəkmək üçün yerlər var. In São Paulo in Brazil street artists campaigned pictures on walls and houses. Uh, Braziliyada São Paulo-da küçə rəssamları divarlarda və evlərin üzərində şəkillər çəkə bilirlər. The pictures are colorful and beautiful. Onlayn şəkilləri rəngli və gözəldir. Some tourists visit São Paulo just to see the street art. Bəzi e, turistlər hətta São Pauloya həmin bu küçə sənətini görmək üçün gəlirlər. In Bristol in UK there is street art festival in August every year. E, United Kingdom-da, yəni Birleşik Krallıqda E, yəni Bristolda e, hər il avqust ayında keçirilən kiçik e, sənət festivalı var, kiçik sənət festivalı olur. Artists paint all the buildings in the street. Rəssamlar bütün binaları e, rəngləyirlər, küçədə olan bütün binaları rəngləyirlər. Lots of people come to watch the artists and take photos. Çoxlu insanlar bura rəssamlarla e, rəsəmləri izləməyə və şəkil çəkməyə gəlirlər. You can see exhibitions of street art in some galleries too. Siz də həmçinin bəzi galleriyalarda da, yəni kiçik sənət əsərlərini görə bilərsiniz. They have been exhibitions of street art in galleries in Paris, London and Los Angeles. Parisdə, Londonda və Los Angelesdə, deməli, həm orada olan galleriyalarda kiçik sənətin sərgiləri olubdur siz orada birinci mətn, birinci sual verildik ki, mətn nə haqqdadır? Siz fikr verisiniz, bu söhbət qrafitdən e, gedirdi. Yəni küçə divarlarının şəkillərindən gedirdi söhbət. E, düzgün variantı bilmirəm, amma siz təxmin edə bilərsiniz ki, hansı tam uyğun olardı. Yəni söhbət ümumiyyətlə küçədə e, divarlarda çəkilən şəkillərdən gedir. 2-ci sual belə idi ki, What are graffiti zones? Graffiti zones nə deməkdir? Cavab belə idi ki, they are places where artists are allowed to paint walls. Ə, bunlar yerlərdir harda ki, rəssamlara şəkil çəkmək, divarlarda rəngləmək üçün icazə verilir. 3-cü, 4-cü və 5-ci suallar sıfır variantlarla işləmək lazımdı. Yəni sıfır onları bilmək lazımdı. Ona görə dəqiq deyə bilmirəm söhbət nəyə gedirdi. 6-cı sualda isə street art, küçə sənətini təsvir edən ə bir sifət yazmaq istəyirdi sizdən. Burda mətində baxsaq, burada yazmışdı ki, ə, həmin o şəkildə colorful and beautiful, yəni rəngli və gözəldir. Bunlardan birini yazmısınızsa düzgün gəlir. Yenə yəni, də qeyd edirəm, yəni dəqiq deyil bunlar. Yəni təxmin edə bilərik. Rəylədim deyirəm ki, digər şagirdlər də ösküllərini yazacaqlar. 7-ci sualdan başlayırıq qrammatik testlərinə. Deməli, variantlarda görürsünüz ki, söhbət quantifiers mövzusundan gedir. Bizim şimiz ismi təkinə və cəmlə baxmaqdan gedir. Nextdən sonraya baxdım. Trees ağaclar cəmdir. Deməli mənə cəmlə işlənmə bilən quantifiers lazımdır. A variantında all özündən sonra isimlə işlənməz. Ona görə yanlışdır. B variantı ifə uyğun gəlir. C variantı matchdən sonra samym gəlməli idi, gəlməyibdir. Yanlışdır. D variantı little cəm simlə işlənə bilməz yalnış olmalı idi, yanlış düzuyğun gəlmir. E variantı mənə uyğun gəlir, yəni cəmlə ola bilər. Deməli ya B variantıdır ya da E variantıdır. Yuxarıdakı testdə nöqtən əvvəl 10-nu görürsünüz və siz bilirsiniz ki, 10-dan sonra ya elliptical ya da FU işlənir. Yəni E ilə olanlar olmalıdır. Onun günə mən FU-nu götürəcəm. Yəni 10-dan sonra mini gəlməz. E, B variantı düzgün cavabdır. 8-ci testimiz e, I want to know. Mən nə bilmək istəyirəm. Business Innovationdan sonra zət gəlmir. Ona görə avtomatik 2-ni və variantlardan çıxış etmək lazımdır. I want to know. Digərlərini isə tərcüməyə tapırıq. Mən bilmək istəyirəm nə yeyim? What you mean? Sən nəyi nəzərdə tutursan? Bir də who you mean? Sən kimi nəzərdə tutursan? Ona görə də 1-5 uyğun gəlir, C variantı. 9-da nida cümləsini. Ə bilirsiniz ki, nida cümlələri ya ha ilə ya da votla başlayır. Burda nöqtədən sonra useful advice sifət üstəgəl ism gəlibdir, faydalı məsləhət. Sonra isə it is mübtəda xəbər gəlibdir. Sifət üstəgəl ism varsa deməli votla başlamalıdır. Advice sayılmayan yəni, ism olduğu üçün mən orada artikl yaza bilmərəm. Yəni təkcə vot olmalıdır. Deməli düzgün cavabımız A variantı. 10-cu testimiz sifətin dərəcəsi ilə bağlı idi. Cümlə dəqiq deyilməyibdir. Yenə də bilirsiniz ki, bizim ənənəmiz necədir uşaqlar? Əm, kiminki adında nə qalır? Rəylərdə çox xahiş edirəm, yarımçıq olan sualları, paylaşın, rəylərdə yazsınlar. Məsələn, sizin yadınızda bəlkə qalıbdır bu cümlə tam olaraq necə idi? Zəhmət olmasa rəydə yaza bilərsiniz. Ə, cümlədə deməli zənf var deyə bizim müqayisədəcə lazımdır. O da ə, bilirsiniz ki, ya er ya da morla düzəlir. Sıfatımız hot təkəcəll olduğu üçün onu erlə düzələcəyik. Deməli, düzgün cavabımız B variantı. Yeri gəlmişkən ə, hər kəsə Təşəkkürümü bildirmək istəyirəm. Bu bir neçə müddətdir, yəni 2 aydan çoxdur ki, mən paylaşımlar edirəm, imtahan suallarını paylaşım edirəm və siz izləyirsiniz, həm YouTube kanalımda abunə olmuşsunuz. Bunun üçün təşəkkür edirəm. Artıq 2000-ə yaxın izləyici var. Eyni zamanda Instagram səhifəmdə siz izləyirsiniz və mütəmadi olaraq bilirəm ki, məni gözləyirsiniz ki, paylaşım olacaq. Hər kəsə bunun üçün aricə təşəkkür edirəm və yenə də çox xahiş edirəm. Bu yenə də paylaşaq və bölücüyə nə qədər şagird yandısa o qədər yaxşı olar. Yəni mən də sevinərəm və digər şagitlər də faydalanmış olurlar. Növbəti testimizə baxaq. Növbəti testimiz artiklla bağlı olan test idi. The Tate Gallery contains unique collection of British paintings. Collection of olan birləşmədir. Collection kolleksiya saləbilən isimdir. Ona görə də a artiklı olmalıdır. Unique sözü samitlə Samit səslə, söpə hərfdən getmə bilirsiniz ki, söpə səsdən gedir. Samit səslə başladığı üçün orada e artiklını vermək lazımdır. Ona görə də a unique collection. Ümidlə yeri gəlmişdən qeyd edeyim ki, bu test Köhnə TQRK kitabı var idi. Siz oradan görə bilərsiniz. Həmin testdə var idi artikl mövzusunu testdə, yəni oradan götürülmüş bir testdir. Ə düzdür, orada belə idi test. Tetqaların əvvəlində də nöqtələr var idi, yəni z-ni verməmişdi. Orada da artikl və boşluq kimi qoymuşdu, amma sizə imtahanda artıq elə düşməyibdir. Yenə də düzgün cavabımız belədir. A unique collection, digər tərəfdə isə British paintings cəm olduğu üçün boşluq olacaq. Yəni düzgün cavabımız E variantı. 12-ci testə baxırıq. Əvəzli məsuluna bağlı olan bir testdir. Tourist left the hotel müştər oteli tərk etdilər and we couldn't see və biz görə bilmədik. Couldn't inkardır, bilirsiniz ki, ikinci inkar olmaz bir cümlə daxilində. Onca B variantının lobodini sildim. İnkarda sam da işlənmir. A variantında sam da dindi sildim. Couldn't see görmək felidir. Feldən sonra bilirsiniz ki, obyekt tələb edir. Obyektal isə D variantında zəmdir. E variantında zəyə özündən sonra isim tələb edir. E hmm, burada səhv gedibdir. 2 dənə E variantı gedib Əzəyə, jəyə antı da zəd özündən sonra isim tələb edir. Z isə cümlənin mübtədasıdır, cümlənin sonunda işlənməsi, yəni mübtəda əvvəldə olur. 13-cü testin modal fellər mövzusudur. Ümumiyyətlə indiyə qədər buraxılış imtahan testlərində biz gördük ki, biz modal felləri variantlardan çıxdırış etməklə tapa bilirdik. Burda da eynilə. Variantdan gənc çıxdırış idi. B variantında have tosu yoxdur deyə səhvdir. C-də hadn tosu yoxdur deyə səhvdir. E variantında o üçüncü su yoxdur deyə səhvdir. D variantında qutlan ümumiyyətlə təsir edilmir. Ona görə səhvdir. D-də düzgün cavabımız A variantı. Alice is able to help you now. Alice indi səninə kömək edə bilər. She is free. O indi asüldə vaxtı var, yəni boşdur. 14-cü testimiz cümlə qurmaqla bağlı idi. Bilirsiniz ki, ingiliscə birinci mübtəda gəlir, she. Sonra xəbər gəlməlidir. can speak. She can speak. O danışa bilir feil verdim. Sonra deyilir, sual yandır nəyi? İngilis dilini, English. Necə? Təzə hər kəsə əfiy gəlməlidir. Very well, yəni çox yaxşı. O, ingilis dilində çox yaxşı danışa bilir. E, burada aşağıda düzgün cavabı yazmadığıma görə ki, bəzi şagidlərimiz birisiniz e, dayandırıb baxırlar. E, testləri işlədikdən sonra siz izahlarını, düzgün cavabları yoxlayırlar. Onun üçün də verməmişəm. Amma belədir düzgün cavabımız. 1 4 6 3 5 2. Yəni düzgün cavabımız belə olur. She can speak English very well. 15-ci testə baxaq. Zamanlarla bağlı olan bir testdir. Çox uşaqlar burada bəs çaşdırıblar özlərini. Keçən il də biz deyir, Türkiyə getdik və bir həftə də e, Bodrum da qaldıq. Hamısı keçmişlə bağlı olan hadisələrdir. Orda for ever 2 görəndə mən deyildim ki, mənim niyə indiki bitmiş olmur? Axı indiki bitmiş olması üçün indiki zamandan bir əlaqəsi olmamalıdır. Burda məsəl bu övət keçmişdən gəlir. Yəni sıfır keçmişlə bağlı olan testlərdir və bir də traveld iki dəfə yedibdən sonra ona fikir verməyək. Ona görə Lasya var dia traveled, səyahət etdilər, qaldılar Bodrumda, stayed və dey sonra Zəyə orada bizdir hər gün çimərliyə gedirdik. Demiş ki, indi biz çimərliyə gedirik orada. Bizdir orada yediyik söpə keçən ildən gedirik. Keçən il hər gün çimərliyə gedilmişlər. Ona görə də went olur. Yəni orada qoy yaza bilmərik. Bir var indi hər gün gedirəm, bir də var keçən il hər gün gedirdim. Yəni bura söhbət keçmişdən gedir. Yəni B variantı uyğun gəlir. 16-cı test definitionla bağlı idi. Yəni sizə 3 tərəf söz verilmişdi və onu düzgün uzlaşdırmaq lazımdı. Secret müqəddəsdir, sac iksədir, safe isə təhlükəsiz deməkdir. Yəni onun uyğun olanı uzadılmaq lazımdı. 17-ci testdə countable sahilə bilən isimləcəyə gəlgəsini istəyirdi sizdən. Mənə dedilər Hardasa A variantı uyğun cavabdır. Toothbrush, diş fırçası, bir də portal bu sayılabilir sözlərdir. B variantında mid at sayılmır, lagic sayılmır. C variantında gold qızıl sayılmır, luck bəxt doğuru sayılmır. D variantında manipul sayılmır, E də isə air e hava sayılmır. Yəni bunlardan çıxdırıb saydığınız düzgün cavab qalacaq. 18-ci də deməlisə cümlə vermişdi mürəkkəb təamlıqla bağlı, bu da uşaqların yaddan qalmayııbdır. Çox təəssüf ki, ona görə dəq deyə bilmirəm cümləni amma dedilə mənim cümlədə make var idi ona görə biz presence yeməkdən sonra variantlarda tuzsuz olanı axtarırıq. Tuyn olanı tapırıq çulay, tuzunu atırıq, yedə qalır lay. Lay isə B variantındadır. Ona görə də 18 B uyğun gəlir. Siz burada aşağıda səhifədə sonunda mənim Instagram səhifəmdə görürsünüz. Bəzi şagidlər səndə və mənim YouTube kanalımı izləyirlər, amma bilməlilik ki, eyni zamanda da English Grammar Notes adlı Instagram səhifəmi izləyirlər amma sənim onda bilmirlər bilmirlərmiş ki, e, bu ikisi də mənim səhifəmdir. Yəni hər ikisində mənim videolarımdır, mən izah edirəm və yəksini mən idarə edirəm. Yəni bununla xəbərlər yox olmuş, ona görə bunu vurğulamaq istədim. Yəni özümü borc bildim ki, yəni ikisi də mənimdir. Həm Instagram mənim Instagram səhifəmdir, Günnar Qasımova isə mənim YouTube kanalımdır. Yəni hər ikisində mənim videolarımdır cü dig Instagramda bir uşaq dedi ki, bəs YouTube-da bir müəllimə izahlarını verir. Baxdım ki, elə məniməm, səninəm. Kəlim növbədə testə baxaq. 19-cu testimiz, deməli, aycı sualla bağlı test düşübdür. Uşaqların tam yadında değildi, amma dedilər müəllimə. 1-ci həftə Nazinor var idi. Bilsiniz ki, Nazinor inkardır və bizimki ki, aycı suallarda bir tərəf təsdiq isə bir tərəf inkar olmalıdır. Ə birinci səhv nazinor inkar olduğu üçün ikinci səhv təsdiq verməliyəm. 1-ci tərəfdə R ilə verdiyi üçün cavabda R olacaq. Ona görə də R ze düzgün cavab olacaq. Variantlarda kim yadına satsa rəylərdə yazar. 20-ci sualda nə idi? Uzaşma mövzusu imiş və dedilə məmmə 4 tən cümlə düşmüşdü. Və hansı düzgünsə onu getmək lazım idi. Biri belə imiş ki, "took cups of milk", amma xəbəri vu yazıb. Ki, biz isə ki, o fon birləşmədir. Biz oftan əvvələ baxırıq. Cups chamber olduğu üçün orada vu ola bilməzdi. O səhvdir ikincidə a little bread var imiş. Bread sağlamiyan təqsimdə, deməli buna xəbəri təyinmiş. Yəni onun uyğundur. Cümlələ kimin yadındadırsa rəylərdə yazır, inşallah ə, daha düzgün cavabı mən qeyd eləyərəm. 21-ci test məçul növünə bağlı olan bir test imiş. Məçul cümlədə verilmiş və onu mən sözə yemək lazımdı. Desən, orada had var imiş keçmiş bitmiş zaman və onun məsulunda hədibin olmalı idi. Cümlə yadında qalanlar varsa qeyd edə bilərlər. İndi də 22-ci test qaldı. Bilmədim o nə haqqı idi, nə düşüb imtahana. Kimincə adında qalıb qeyd etsin, zəhmət olmasa. Gələn mətninə mətində söhbət musiqidən və musiqinin təsirlərindən söhbət gedirmiş. Ona görə də 23-cü sualda deyib mətində haqqdadır. Ona görə də effects of music deyə bilərik. təsirləri, effektləri. Sonra 24-də musiqinin effekti təsiri insanda dəyişdirir, nə, dəyişir. Ə, nə nə üçün? Çünki iç improve health dedilə mən bu daha uyğun gəlir, amma yenə qeyd edirəm, bir az uyğunsuzluq var. 25-də effeksinizi təsvir edən 2 dənə sifət yazmağınızı istəyirdi. Orda pozitiv və neqativ uyğun gəlirdi. Uşaqların dilinə görə təbii ki. Bu qədər ə, 30 il imtahan suallarının izahını verdi və bu il buraxılış imtahanlarını PES2-yə uyğunlaşdırdı. İnşallah sentyabrdan yeni tədris ilinə başlayacağıq. Allahın köməyi ilə hər kəsə uğurlar arzulayıram. Aşağı sinif şagirdlərinə həmçinin hər kəsə indidən xoş istirahətlər arzulayıram. Buraxış imtahanlarınız var. İmtahanları verəndən sonra yaxşıca dincəlin. Aşağı sinif şagirdlərinə isə deyirəm ki, indidən ingilis dilində zəifdirsə özlərinin belə də təməl dərslər götürsünlər müəyyən bir ifadə formulasiyasından ki, Sentyabr aydına üçün çətin olmasın. Hər kəsə xoş istirahətlər, hər kəsə uğurlar. İnşallah hər kəs istədiyi arzulara çatar. Uğurlar arzulayıram hər kəsə. Çox sağ olun, təşəkkür edirəm.